Biz şimdi bugün mübarek Ramazan ayının 22. günüdür ve 22. gündə belə bir duada ifadə keçir. Allahümme fteh fihi fadla ebuabik. Ey mənim Allahım, bugün mənə öz ehsan və kərəm qapılarını aç. Eğer ifadəyə diqqət etmiş olsaq, Allah verdiyindən versən qalar, verməsən özgəyə qalar. Gərək Allah verdiyindən biz verməyi bacaraq ki, namı əmalımızda o verdiyimiz yazılsın və bizim üçün qalsın. Və duada da Allahım, bugün mənə öz ehsan və kərəm qapılarını aç deməklə istəyirik ki, bizə verdiyindən verməyi bacaraq. Allah bizə verir, amma bəzən insanlar onu verməyi bacarmır. Ürəyi gəlmir, əli gəlmir. Amma Allahdan biz bu duanı istəmiş olsaq, ehtiyaclı olan insanlara Allah verdiyindən verməklə həm Allah yanında, həm də yaratdıqlarının yanında seçilmiş və gözəl insanlardan olarıq. Allahdan diləyək, tutduğumuz orucuları, etdiyimiz duaları qəbul etsin. Amin ya Rəbbəl aləmin.